Siyasi və ictimai müzakirələr zamanı tez-tez korrupsiya sözünü eşidirik. Nədir bu danışılan korrupsiya? Necə işləyir? Hansı növləri var? Bizə necə təsir edir? Qısa desək, korrupsiya səlahiyyətli şəxslərin öz mənfəəti üçün vəzifələrindən sui-istifadəsidir. Lakin korrupsiya yalnız səlahiyyət sahiblərinin zənginləşməsi və ya insanlar üçün nəzərdə tutulmuş dövlət büdcəsinin azalması deyil, onun təsirləri daha böyükdür. Səlahiyyətli şəxslər hər gün hər birimizin həyatına təsir edən qərarlar qəbul edirlər. Bizim sağlamlığımız, firavanlığımız, xoşbəxtliyimiz həmin vəzifə sahiblərinin dürüstlüyündən birbaşa asılıdır. Məsələn, korrupsiya nəticəsində hansısa bir binanın və ya körpünün tikintisi zamanı təhlükəsizlik qaydalarının göz ardı edilməsi insan həyatı bahasına başa gələ bilər. Korrupsiyanı həcminə və əhatə etdiyi sahələrə görə bir neçə növə ayrılırlar. İri korrupsiya, məişət korrupsiyası, siyasi korrupsiya və biznes korrupsiyası qeyd edə biləcəyimiz əsas növlərdəndir. İri korrupsiya yüksək vəzifəli şəxslərin səlahiyyətlərinin sui-istifadəsidir. Bu halda hökumətdə yüksək vəzifə tutan kiçik qruplar əhalinin hesabına zənginləşir. Nəticədə isə həm fərdlərə, həm də bütövlükdə cəmiyyətə ciddi zərər dəyir. Məişət korrupsiyası məmurların vətəndaşlarla gündəlik ünsiyyəti zamanı müşahidə edilən korrupsiya növüdür. Bu halda səhiyyə, təhsil və digər ictimai xidmətlərin təqdim edilməsinə görə rüşvət alınır. Müəllimin yaxşı qiymət üçün tələbədən rüşvət istəməsi də məişət korrupsiyası növlərindən biridir. Siyasi korrupsiya hökumət siyasətinin, qərarların və qanunların manipulyasiyasını nəzərdə tutur. Bu yolla səlahiyyətli şəxslər atdıqları addımlarla vəzifələrini, statuslarını və ya sərvətlərini ya qoruyur, ya da artırırlar. Biznes korrupsiyası isə özəl sektorda şirkətlərin bir-biri ilə iş münasibətləri zamanı müşahidə edilir. Məsələn, böyük bir şirkət hansısa bir işin görülməsi üçün müsabiqə elan edir. Müsabiqənin qalibini isə rəqabət deyil, şəxsi əlaqələr və ya kimin at-qat ödəməyə razı olub-olmadığı müəyyən edir. Korrupsiya yalnız mənəvi və hüquqi cəhətdən yanlış olan şey deyil. O həm də iqtisadi inkişafın qarşısında duran ciddi maneədir. Ölkələr şəffaflığı təmin etməklə adi insanları biznesə həvəsləndirir. Həmin ölkə həm daxili, həm də xarici investorlar üçün cəlbedici olur. Şəffaf olmayan ölkələrdə isə səhiyyə və təhsil kimi vacib sahələrə ayrılan vəsait təyinatı üzrə yox, məmur və onların biznes əlaqələrinin mənfəətinə uyğun xərclənir. Nəticədə büdcənin əhəmiyyətli hissəsi insanların ehtiyac duyduqları istiqamətlərə sərf edilmir. Müəllimlər, həkimlər, işçilər, hər kəs bundan əziyyət çəkir. Korrupsiya qlobal problemdir. Gördüyünüz kimi, müxtəlif həcmdə və müxtəlif növdə olur. Məhz buna görə də həm aparıcı beynəlxalq təşkilatlar, həm də dövlətlər üçün korrupsiya ilə mübarizə prioritetdir.